Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qısa geyimi səbəbindən valideyn iclasından qovulan ana baş verənlərə üsyan edib, Anni Isabel Castro adlı 3 uşaq anası məktəbdə valideyn iclasından qovulub. Bir azaz xəbər comu istinadən xəbər verir ki, hadisə Kolumbiyada baş verib. Görüşdən uzaqlaşdırılmasının səbəbinin həddindən artıq açıq-saçıq geyimi olduğunu deyən qadın sosial şəbəkə hesabında bu vəziyyətə üsyan edib. Aşağı kəsilmiş bluz və yırtılmış cins şalvar geyinərək iclasa qatılmağa çalışan Castro koronavirus qaydalarına əməl etdiyini və bunun üçün maska taxdığını da bildirib. Görüşdən niyə uzaqlaşdırıldığını əvvəlcə anlamadığını deyən qadın sonradan bunun paltara görə olduğunu başa düşüb. Castro sosial media hesabında sözü gedən geyimi paylaşaraq bunları dilə gətirib. Evdən çıxdım və güzgüyə baxanda yaxşı geyindiyimi düşündüm. Cins şalvar və olduqca təsadüfi olduğunu düşündüyüm bir bluz geydim. Bir işçi mənə belə gələ bilməsən dedi. Daha sonra müəllim eyni cümləni söylədi və dedi ki, məktəbdə qaydaları oxumalıyam. Ayrı seçkiliyə məruz qaldığımı hiss edirəm. Çünki heç kimin başqasını mühakimə etməyə haqqı yoxdur.